Elbette birbaşa muhalefet dahilinde yeniden başlanmış bir mübahiseden başlamak istəyirəm. Əslində hər şey deyəsə ondan başladı ki, 2 gün bundan öncə Real Partiyasının sədri İlqar Məmmədov bir yazı yazdı və Azərbaycanda seçkiləri boykot edənləri ermənilərin əlaltısı elan etdi. Təbii ki, son seçkiləri boykot etmiş müxalifət və cəmiyyətin aktiv kəsimi bu yerisiz açıqlamadan bir qədər də şoka düşmüş kimi görüldü. Müxalifətin erməni kartı ilə vurulması bu ölkədə əslində yeni xəbər deyil. Hökumət rəsmiləri, onlara yaxın mətbuat da bu vaxta qədər müxalifəti ermənipərəst adlandırmışdı və buna davam edir zatən. Müxalifəti erməni dəyirmanına su daşımaqda ittiham edənlər də var. Bu hətta bir ironik adalar sözünə də çevrilib. Ancaq insafən, hətta bu vaxta qədər heç rejimin sözcüləri də müxalifəti nəyə görəsə işğalçı ermənilərin əlaltısı adlandırmamışdı. Bu baxımdan İlqar Məmmədov bu yersiz və mənə görə yersiz və adekvat olmayan açıqlaması ilə bir ilkə də imza atmış oldu. Əlbəttə, sosial şəbəkə fəallarından da kəskin cavablar aldı. Əlbəttə, mən bilirəm, siz müxalifət daxili müzakirə və intriqalara qoşulmaq istəmişsiniz, ancaq mən həm də çalışacağım suallarımı elə qoyum ki, məni və cəmiyyəti maraqlandıran suallara cavab verəsiniz. Bir qədər də abonent suallarına oxşasa, yəqin ki, hətta bir daha çox yerinə düşər. Əlbəttə, mən sizin abonentiniz deyiləm. Bu uzun giriş üçün üzr istəyirəm tamaşaçılardan. Deməli, birinci, ondan başlayaq ki, Əli bəy, seçkiləri niyə boykot edirsiniz? Boykot sizə nə verir? Seçkilərdə iştirak etmək istəyənlər də sual verir ki, 26 ildir seçkini boykot edirsiniz və nə əldə etmisiniz? Gerçəkdən seçkini boykot eləməklə hakimiyyətə gəlmək olarmı? Kimi suallar var. Çox sağ olun Qənimət bəy. Mən əvvəla hesab edirəm ki, hal-hazırda seçkilərin boykot edilməsi, seçkilərdə iştirakla bağlı müzakirələr gündəmə süni şəkildə gətirilir, açılır. Çünki gündəmdə seçkilər yoxdur. Daha doğrusu bələdiyyə seçkiləri var, onu heç kim seçki hesab eləmir. Hətta ənənəvi olaraq istənilən seçkiyə can atan siyasi qüvvələr də bələdiyyə seçkiləri o qədər gülünc bir vəziyyətə düşüb ki, orada iştirak eləmək istəmirlər. Parlament seçkilərinə isə çox qalıb, 1 ildən də artıq vaxt qalıb. Və indi heç kim bilməz ki, parlament seçkiləri ümumiyyətlə Azərbaycanda hansı şəraitdə keçiriləcək və biz orada iştirak eləyəcəyik yoxsa yox. Bax, bu polemikanın gedişində Qənimət bəy, demək ki, bir sıra yalanlar tiraşlanır. Bizim mövqeyimiz təhrif olunur. Mən sizin ustalığınızı qiymətləndirirəm. Mən hazırlaşırdım sizə deyim ki, mən bu müxalifət daxili polemikalarda iştirak etmək istəmirəm, amma siz sualı öz adınızdan verdiniz. Ona görə də mən o Yok, hem de suallardan... ben belə deyim, mötərizədən çıxardı öyle bir sual. Mən ona görə də onlara cavab verəcəm. Cəmiyyətə sırınan yalanlar hansılardır? Bak, biri sizin sualda ünvanladığınız fikirdir ki, biz guya artıq qarşıdan gələn parlament seçkilərinin boykotu haqqında qərar vermişik. Bizim belə bir qərarımız yoxdur. Bir daha vurğulayıram, girişdə dedim. Hələ 14-15 aydan sonra ölkədə vəziyyət necə olacaq? O seçkiləri hökumət nəzarətində saxlaya biləcəkmi? O vaxta qədər ölkədə hansı ciddi dəyişikliklər olub olmayacaq? Ondan asılı olaraq bizim seçkilərdə iştirak qərarımız olacaq, yoxsa boykot qərarımız olacaq? Bunun hamısı qarşıda duran məsələlərdir. Hələlik məsafə var, zaman var və bizim indi nə seçkidə iştirakla bağlı, nə boykotla bağlı qərarımız yoxdur. Sadəcə bizim mövqeyimiz var. Və o mövqe kimlərsə narahat edir. Mövqe nədən ibarətdir? Mövqe ondan ibarətdir ki, biz indidən hökumətə və bütün maraqlı tərəflərə, beynəlxalq təşkilatlara, digər kimi maraqlandırırsa bizim mövqeyimiz, onlara hazır düstur veririk. Deyirik ki, əgər ölkədə gələcəkdə keçiriləcək parlament seçkiləri seçkiyə heç olmasa bənzər bir şey olacaqsa, heç olmasa o seçkilərdə ən elementar hüquqlar təmin olunacaqsa, namizədlərin qeydiyyatı ilə bağlı, təşviqat kampaniyasının aparılması ilə bağlı, deməli seçkinin özünə prosesə nəzarət etməklə, o cümlədən səslərin sayılmasına nəzarət etməklə bağlı minimal şəraitlər olacaqsa, biz seçkidə iştirak eləyəcəyik. Yəni o seçkinin bir intriqası olacaqdır. O seçkinin nəticəsi əvvəlcədən bilinməyəcəksə,
O seçkidə nəyisə udmaq mümkün olacaqsa, biz orada olacağıq. Yox, əgər seçki elə planlaşdırılacaq, elə təşkil olunacaqsa ki, orada əvvəlindən axırına qədər bütün proses, məsələn 2015-ci ilin parlament seçkiləri, axırıncı seçki olub və 2018-ci ilin prezident seçkilərində olduğu kimi, bütün mərhələlərdə proses hökumətin sərt nəzarəti altında olacaqsa, seçki komissiyaları köhnə tərkibdə qalacaqsa, seçki qabağı vəziyyət dəyişməyəcəksə, təşviqat imkanları olmayacaqsa, seçki qutularına nəzarət imkanları olmayacaqsa və seçki seçkidən çox bir tamaşa olacaqsa və sadəcə olaraq hakimiyyətin legitimləşməsinə xidmət edəcəksə ki, güya Azərbaycanda da seçkili hakimiyyət var, o zaman biz bu tamaşada rol alıb hakimiyyətin imitasiyasına kömək etməyəcəyik ki, o hansısa maraqlı dairələrə özünü demokratik kimi güya göstərə bilsin. Bu mövqeydən düz adamlar narahat olmalı deyildir. Hökumət narahat olmalıdır. Hökumətə canı yanan adamlar narahat olmalıdır. Amma müxalifətdə olan adamlar bu mövqeydən narahat olmamalıdırlar. Növbəti həqiqətə uyğun olmayan, deməli, fikir, yalan. Güya ki, biz elə indiyə qədər 26 ildə, demək, bütün seçkiləri boykot eləmişik. Tamamilə yalan fikirdir. Bunu biraz da qabağa aparırlar. Az qala ölkədəki vəziyyətin indiyə qədər dəyişməməsinin səbəbini bizim aparıcı müxalifət qüvvələrinin seçkiləri boykot eləməsində görüb təqdim edirlər. Bu açıq yalandır. Mən faktlara müraciət eləyəcəm. Amma ondan əvvəl demək istəyirəm ki, bilirsiniz, bu belə şeylər, belə yalanlar həm də olduqca ziyanlıdır ümumi işimiz üçün. Niyə görə? Bilirsiniz, diqqət hökumətdən ayrılıb müxalifətə gətirdi. Güya ki, ölkədə indiyə qədər müxalifətin hansısa addımı başqa cür atılsaydı, sülali hakimiyyət olmazdı, demokratiya olarmış. Amma müxalifət hansısa addımları səhv elədiyinə görə, nə zamansa seçkiyə getmək lazım imiş, getməmişik, yaxud da getməmək lazım imiş, gedmişik, nə zamansa mitingi razılıqla keçirmək lazım imiş, biz razılaşdırmamış keçirmişik, ya da nə zamansa güya razılaşdırılmamış mitingə getməmişik, ona görə olub bu, yalandır və hökuməti məsuliyyətdən yayındırır, bilirsiniz. Biz burada danışırıq bütün respublika prinsiplərinin ayaqlanmağından, ölkədə bütün iqtisadiyyatın, siyasətin, hüququn hamısının bir ailənin tapdağında olmağından danışırıq. İndi o barədə də yəqin imkan olacaq danışmağa. Bizim konstitusiyanı neçə dəfə bir ailə üçün dəyişiblər. Konstitusiya belə bunların xidmətindədir hal-hazırda. Parlamentarizm, məhkəmə hakimiyyəti, siyasi partiyalılıq, hər şey məhv edilib. Amma bir adamlar, bəzi adamlar belə təqdimat verməyə çalışırlar ki, güya indiyə qədər ölkədə demokratiya ona görə bərqərar olmayıb ki, hansı mərhələdəsə, hansısa müxalifətçi hansısa düzgün qərarı verməyib, ona görə də biz qalmışıq bu əsarətdə. Elə deyil, əziz həmvətənlər. Bəlkə də biraz fərqli addımlar atıla bilərdi. Amma nəticə etibarilə bizim seçkidə iştirak yox, yaxud boykot eləməyimizlə bu ata-oğul hakimiyyətinin 26 il uzanmasının arasında əlaqə yoxdur. Konkret fakta keçir. Biz indiyə qədər ata-oğul Əliyevlərin dövründə keçirilmiş 5 parlament seçkilərinin yalnız birini boykot eləmişik. Eşitdiniz əziz həmvətənlər, sizə yalan danışırlar ki, güya seçkiləri boykot eləmədiyimizə görə Azərbaycanda rejim dəyişməyib. 4 dəfə seçkilərdə iştirak etmişik. Çox ciddi dirənişlər təşkil etmişik. Nəticə nədən ibarət olub? İndi ona, onun bunun ağzından eşidib o fikri tirajlayan təcrübəsiz həmvətənlərimiz var. Bəs niyə boykot edirsiniz, dəyişiklik olmuyor? Bəs seçkidə iştirak eləyəndə də dəyişiklik olmuyor, bax, əziz həmvətənlər. Bəs onu niyə deyən yoxdur ki? Biz 4 dəfə parlament seçkisində iştirak eləmişik. Prezident seçkilərinin özündə demək olar ki, yarı-yarı iştirak və boykot qərarı vermişik. 98-ci ildə biz iştirak eləməmişik seçkilərdə, amma alternativsiz olmayıb seçki. Etibar Məmmədov iştirak eləyib və o zaman üçün o hələ populyar idi, xeyli də səs alıb. Nəticə olmadı. 2003-cü ildə iştirak eləmişik seçkilərdə. 2013-cü ildə iştirak eləmişik prezident seçkilərində. 2008 və 2018-də iştirak eləməmişik. İndi kim deyə bilər ki, biz 2003-də müxalifətin ən güclü vaxtında təsəvvür edin. 2013-də müxalifətin Milli Şurada hamılıqla birləşdiyi bir zamanda gedib prezident seçkilərində nəticə əldə edə bilməmişik. Amma
xəlvətcə keçirilən 18-ci ilin, 2018-ci ilin növbədən kənar tələntələsi keçirilən seçkilərində ya da 2008-ci ildə müxalifətin ən zəif vaxtında və lintlərin ən bərk sıxıldığı vaxtlarda güya seçkiyə geçsəydik, İlham Əliyevin hakimiyyətinə son qoyulacaqdı. Bu, aydın məsələdir ki, təcrübəli, məlumatlı adamlar bilir ki, bunun hamısı yalandır. Amma niyə görə bu yalan tirajlanır və xalqın başını dumanlandırmağa, səbəblər laqəni səhv salmağa çalışırlar ki, yenədən biriləri ciddi şəkildə israrla təlqin eləmək istəyir ki, indiyə qədər dəyişikliyin olmamasının səbəbkarı iqtidar deyil, müxalifətdədir. Kimdir müxalifətdə? Deməli, sıradan çıxan çıxıb, mövqeyini satan satıb, təslim olan olub, amma bütün bu məhrumiyyətlərə sinə gərib, dünən də, bugün də, sabah da bu prosesin önündə, ön cərgəsində olub, məhrumiyyətləri üzərinə götürməyə hazır olan siyasi qüvvəni bu şəkildə yıpratmaq istəyirlər. Bu kimə lazımdır? Əlbəttə hökumətə. Bir özünüz düşünün. Bir özünüz düşünün. Növbəti bir yalan. Güya seçkini Azərbaycanda müxalifət gözləni salır. Əzizən vətəndaş. Axı biz dönə-dönə, hər fürsətdə deyirik ki, biz ümumiyyətlə hakimiyyətə gəlməyin seçkinin kənar yollarını təsəvvür eləmirik. Aydın oldu, seçki ilə yalnız biz hakimiyyətə gəlməyi nəzərdə tutmuşuq. Amma Azərbaycanda seçkini ata-oğul Əliyevlər məhv eləyib. Seçkiyə etibarı bu rejim sarsıdıb. Kim inansın bu seçkiyə? Əgər seçkinin nəticəsini 2013-cü ildə seçkinin nəticəsini deməli, o proqram təmiratında hansısa səhv olmuşdu. Bir gün qabaqcadan artıq elan eləmişdilər. Onun hamısının skrinləri var idi. Sosial şəbəkələrdə yayılırdı. Yadınızdadır, Qənimət bəy? Bəli. Cəmil Həsənlinin müxalifətin vahid namizədi olaraq iştirak elədiyi, müxalifətin hamının bir yerdə ona dəstək verdiyi seçkinin nəticəsini Mərkəzi Seçki Komissiyasında bir gün qabaqcadan tərtib eləmişdilər. Nə bir uteçkə olmuşdu, bəlkə də orada o texniki işdə işləyən adamlardan hansınınsa vicdanı dilə gəlmişdi, şuurlu şəkildə eləmişdi o uteçkanı, bir gün qabaqcadan həmin nəticələr elan olunmuşdu. Yəni, bu cür seçki aparan, yaxud bizim 2010-cu ildə axırıncı dəfə iştirak elədiyimiz parlament seçkilərində AXCP, Musavat, vahid blokla gedirik seçkilərə o zaman. Namizədlərimizin 3-də 2-sini seçkiyə buraxmadılar, qeyd almadılar. Bu şəkildə aparılan seçkilərlə seçkini millətin gözündən salan hökumətdir. Biz seçkini niyə gözdən salırıq ki? Biz deyirik seçkiyə biz varıq. Biz deyirik ki, seçkinin gözdən salınmasında o farsda iştirak eləmək istəmirik. Biz onu deyirik. Biz onu deyirik ki, biz imitasiyada rol almaq istəmirik. Ona görə də seçkinin gözdən salınması kimi hökumətin boynunda olan böyük bir suçu da bilərəkdən, bilməyərəkdən götürüb müxalifətin boynunu atmaq, düzgün hərəkət deyil, hökumətin suçunu yüngülləşdirmək cəhdidir. Bu da növbəti bir yalandır. Ona görə də, əziz həmvətənlər, Qənimət bəyim, bu sualı mənə imkan verdi, bəzi yalanları açım. Bunlarla bağlı, bunları tirajlayan maraqlı dairələr var. Və əlavə bir neçə fikir də bu məsələ ilə bağlı əlavə eləmək istəyirəm, bununla əlaqədar olaraq. Bizə deyirlər ki, deyəsən sizin sualda var idi Qənimət bəy. Ki, bəs axı bu baykot eləməklə hakimiyyətə gəlmək olmur. Niyə baykot edirsiniz? Biz baykotu hakimiyyətə gəlmək üçün etmirik. Mən biraz əvvəl izah elədim ki, seçkidə iştirak eləmək də, bax, konkret bizim iştirak elədiyimiz 4 parlament, 2 prezident seçkisi, 6 seçki qələbiyə gətirib çıxarmıyor. O bizə nə verib? Kimsə qalsın desin ki, o bizə nə verib? Mən özüm üçün İdealist yanaşma ilə uzun müddətli bir proses kimi qiymətləndirəndə bilirəm ki, o seçkilərdə biz iştirak edəndə Azərbaycan üçün perspektiv olaraq nələri qazanmışıq, baykot edəndə nələri qazanmışıq. Amma bizim bu saatki əksər cəmaatımız ki, o maddi gözlə görülən nəticəni axtarır ki, getdi, bəs qələbə niyə yoxdur? Deməli, 6 seçkidə iştirak eləmişik, onun da nəticəsi olmayıb. Amma baykotda biz iştirak edəndə, baykot edəndə nəticə üçün etmirik bunu. Solzhenitsinin məşhur yalanla yaşama, yalana şərik olma çağrışı vardır. Əgər heç nəyi dəyişmək imkanın yoxdursa da belə, heç olmasa vicdanlı adamın borcu yalanın həm müəllifi olmamalıdır. Xalqın aldadılmasında iştirak etməmək, imitasiyada rol almamalıdır. İmitasiyada rol alıb rejimin legitimliyinə töhfə verməməkdir.
Onsuz da hökumətin beynəlxalq dairələrdə böyük lobbi qrupları var. Həmin bu Azərbaycan landramatı nəyə çıxartdı ortalığa? 50 milyon avro Avropa Şurasındakı siyasətçilərə verilmişdi ki, Azərbaycandakı seçki saxtakarlığını və siyasi məhbus məsələsini örtbasdır eləsin. Yəni, İlham Əliyevə xidmət etmək istəyən beynəlxalq dairələr var. Onlar bəhanə axtarırlar ki, ölkənin içərisində nəsə bir elementar demokratiya yaxın bir şey olsun ki, ondan istifadə edib İlham Əliyevə xidmət göstərsinlər. Bax, bizim iştirak eləməyimiz onlara bu şansı verir. Mən öz təcrübəmizdən misal çəkəcəm. Heç kimi istəmirəm aşağılansın. Bax, biz kifayət qədər güclü olduğumuz bir məqamda 2013-cü ildə Milli Şuranı yaradıb vahid namizədlə qatıldıq seçkiyə və bizim hesablamamıza görə, paralel səs saymağımıza görə hörmətli Cəmil Həsənli həmin seçkilərin qalibi oldu və bunu ATƏT dolayısıyla təsdiq elədi. Necə təsdiq elədi? Dedi ki, seçki məntəqələrinin 58%-ində seçkilərin nəticələri saxtalaşdırılıb. Pis sayılıb seçkilərin nəticələri, bülletinlər. Amma buna baxmayaraq, o zaman da neqativ idirək, amma buna baxmayaraq 2018-ci ildə həmin bu növbədən kənar sonuncu seçkiləri biz baykot eləyəndə beynəlxalq təşkilatların həmin seçki ilə bağlı rəy verən ATƏT-in rəyi 2013-cü ildə olduğundan çox-çox sərt oldu. Bunu hamı bilirmi, əzizən vətənləri? Bilməyən varsa eşitsin bunu. Bəlkə imkan olsa, bilmirəm, qənimət dəyək, başqa bizim dostlar bu məsələləri cəmiyyətə daha ətraflı hesabatlarla çatdırmağa bir proqramlar həsr eləsinlər. Baxın, hamımız bir yerdə, bütün müxalifət bir yerdə Cəmil Həsənini dəstəkləmişik. ATƏT belə təsdiq edib ki, məntəqələrin 58%-i saxtalaşdırılıb, amma yenə orada müsbət bir məqam kimi tapmışdılar ki, burada müəyyən bir yarış elementi olub. Rəqib iştirak edib bu seçkidə. Amma 18-ci ilin bizim baykot elədiyimiz seçki ilə bağlı isə həddindən artıq sərt indiyə qədər Azərbaycanda bizim iştirak elədiyimiz 6, hamısında da saxtakarlığı sübut eləmişik. Hamısı haqqında neqativdir münasibət, ATƏT-in münasibəti. Amma bütün əvvəlki 6 seçkidə olmayan prinsipial mövqeyini ATƏT baykot olunmuş seçki haqqında verdi. Bu da nə deməkdir? Bu o deməkdir ki, biz öz baykot qərarımızla həmin o seçki tamaşasının ifşasına kömək elədik. Rəqəmləşməyə yox, imitasiyaya yox, onun ifşasına kömək elədik. Bak, indi mən də sizə deyirəm ki, əziz həmvətənlər, biz çalışaq, ümumiyyətlə prosesi bu hakim, ailə hakimiyyətini əlindən alaq. İmkan verməyə olar növbəti seçkində saxtalaşdırsınlar. O şəraiti yaradan. Bizim prinsip etibarilə yazda nəzərdə tutduğumuz mitinglərin əsas tələbi azad seçki, seçki islahatı idi. Payızda da bizim tələbimiz olacaq bu tələb. Biz çalışaq bu prosesi tərpədək və prosesi hökumətin əlindən ala. Yox, əgər hansısa səbəbdən ala bilmiriksə, heç olmasa onu ifşa edək. Hansı məqsədlə bizi sövq edirlər, müxtəlif şantajlarla sövq edirlər ki, yox, mütləq gedib siz bu tamaşada rol almalısınız. Axı biz əvvəl bunu görmüşük, əgər gəlmişkən, bir halda ki, bu barədə danışdıq, bir məhəlsəliyə də qənimət bəyə toxunmaq istəyirəm. Deməli, seçkidə iştirak eləmək yaxşıdır, baykot eləmək pisdir kimi, yaxud baykot eləmək yaxşıdır, iştirak pisdir kimi bir qayda yoxdur. Nə bizim təcrübəmizdə, nə dünyanın və yer gəlmişkən, bəzi az məlumatlı adamlar bunu bizə iradda tuturlar. Bəs filan vaxt iştirak edirdin, indi bəs niyə baykot edirsən? Çox aydın, başa düşmək istəyən həm vətənlərimizə aydın şəkildə izah edirəm. Hansı zamanlarda iştirak eləmişik? Az-çox mübarizə şansı olan, heç olmasa sərbəst toplaşma azadlığının olduğu, regionlarda mitinglər, Bakıda mitinglər, televiziyada təbliğat, seçki komissiyalarında nümayəndələrimizin olduğu vaxtlarda biz qatılmışıq seçkilərə. Aydındır, əzizən vətənlər. Biz niyə görə o boyda saxtakarlığı görə-görə 2000-ci ildə görmüşdük biz o saxtakarlığı, 98-də görmüşdük. Amma biz 2003-ün seçkilərinə qatıldıq, biz 2005-in seçkilərinə qatıldıq, 2013-də qatıldıq. Bəs nə zaman qatılmadı? Axırıncı dəfə parlament seçkilərində, 2010-cu ildə qatılanda biz seçkilərə 3-2 namizədimizi heç seçkinin kandarından buraxmadılar, qeydə almadılar və ona görə də biz son seçkiləri baykot eləmişik və yeri gəlmişkən son seçkiləri hamı bizimlə bərabər baykot edib, hətta ATƏT də baykot edib. Deməli, seçkilərdə iştirak eləmək konstruktivliyidir, yaxşı hərəkətdir kimi bir qayda yoxdur.
elə məqam olur ki, hətta ATƏT belə seçkini baykot edir. Konkret fakt deyirəm ki, 2015-ci ilin parlament seçkilərinə ATƏT müşahidəçi göndərməkdən imtina elədi. Niyə görə imtina elədi? Dedi, heç müşahidə aparmaq imkanı yoxdur. Mən gedib üzərimə götürməyə, yerinə yetirə bilməyəcəyim vəzifəni üzərimə götürmürəm. Ona görə də, əziz həmvətənlər, bu məsələdə diqqətli olun. İctimai rəyin manipulyasiyasına imkan verməyin. Biz hər şeyi eləyirik ki, ölkədə dəyişiklik sürətlənsin. Əgər buna gücümüz çatmırsa belə, o zaman heç olmasa hökumətin vəziyyətini yaxşılaşdırmayaq. Bax, bizim qaydamız budur ki, dəyişə bilirsən, dəyiş. Dəyişmə imkanın yoxdursa, heç olmasa vicdanlı mübarizə apar və onlara kömək eləmə. Onlara kömək eləmək lazım deyil. Onlara kömək eləmək bizi ləngidir. Ona görə də bizim bu məsələ ilə bağlı yanaşmamız budur. Gələcəkdə məlum olacaq ki, biz seçki qabağı vəziyyəti dəyişəcəyiksə, seçki komissiyalarında, real həyatda, sərbəst toplaşma azadlığı ilə bağlı, təşviqat imkanları ilə bağlı, televiziya təşviqatı imkanları ilə bağlı, səslərin sayılması və qorunması ilə bağlı mexanizmlər olacaqsa seçkiyə qatılacağıq. Yox, oyun olacaqsa biz düzgün olaraq belə bir oyunda iştirak etməyəcəyik. Əlbəttə təşəkkür edirəm və dəyərli izləyicilər, lütfən bu proqramı bəyənin və paylaşın, daha çox adama çatsın. Hər halda belə başa düşürəm ki, biz hökumət təhribatçılarına cavab veririk bu aktivliyimizlə. Daha bir oponent sualı verəcəm Əli bəy, bu seçki məsələsi ilə bağlı. Belə iddialar da var ki, Rusiyada müxalifət lideri Aleksey Navalny tərəfdarlarını Moskva dumasına keçiriləcək seçkiyə də çağırıb. Amma bu da onu göstərmirmi ki, Azərbaycanda da istənilən seçkidə iştirak eləmək daha düzgün taktik olar? Xeyr Qənimət bəy, mən bu məsələ ilə bağlı da əslində buna cavab olacaq bəzi fikirləri artıq birinci suala cavabda demişdim mən. Bəli. Şəraitdən asılı, səslərin sayılmasının imkanı varmı? Monitoring, seçki qutusunun heç olmasa nəzarətdə saxlanma imkanı varmı? Təşviqat imkanı varmı? Sərbəst toplaşma azadlığı varmı? Bu suallardan asıldı. Moskvada keçirilən seçkilərlə bizim Azərbaycanda keçirilən seçkilərin özünü də müqayisə eləmək qüsurludur. Hal-hazırda keçirilənləri nəzərdə tutan. Bilirsiniz, Moskvada avtoritarizmdir, orada da seçki saxtalaşdırılır. Amma Moskvada və Rusiyada bütövlükdə bizdə hökumətin özünə rəva gördüyünü onlar özlərinə rəva görmürlər. Onlar biraz təkmilləşdiriblər bu saxtakarlığı. Bilirsiniz necə? Bir neçə fakt deyəcəm. Əziz həmvətənlər, hamınızın imkanınız yoxdur. Nə Moskvada, nə Rusiyada olan siyasi prosesi o qədər izləmirsiniz. Bundan da maraqlı adamlar sizin fikrinizi çaşdırmaq üçün istifadə edir. İndi mən müqayisələr verəcəm sizə. Özünüz biləcəksiniz ki, oradakı vəziyyətlə bizdəki vəziyyət müqayisə olunmazdır. Məsələn, həmin Aleksey Navalnının, yeri gəlmişəm, çox hörmət edirəm ona, özünün qatıldığı 2013-cü ilin, deməli, Moskva meri seçkilərində Aleksey Navalny yaxşı, böyük bir seçki fondu yaratmışdı, 3 milyon dollardan artıq. Təsəvvür edirsiniz onun üçün, seçki fondu 3 milyon dollardan artıq ora pul toplanır. 27% səs almışdı və Sabyanin, onun hökumətdəki rəqibi cəmi 51% ilə seçilmişdi. Və bilirsiniz, Navalnyın ştabının məhkəməyə verdiyi şikayətdə saxtakarlıq kimi nələr göstərilmişdi. Onlar iddia eləməmişdilər ki, səslərin sayılmasında saxtakarlıq olub. Onlar demişdilər ki, evə gedən qutularda oradan çoxlu Sabyanin xeyrinə səs gəlir. İndi özünüz təsəvvür edərsiniz də bu, böyük bir faiz eləmir. Və əslində, müxalifətə yaxın mənbələr hamısı iddia edirdi ki, Sabyanin 51% yox, 49% səs toplayıb. Və Navalnyə da etiraf edirdi ki, elə o 27%-in ətrafında, uzaqbaşı 30-33% ətrafında deməli səs toplayıb. Təsəvvür edirsiniz siz bunu. Yəni orada, indi bu saat bax, nə olsun ki, iqtidar nümayəndələrdir. Onlar da bizim vətəndaşlarımızdır. Və mən inanıram ki, onlar da dinləyirlər bizi, baxırlar bizi. Bu iğrənc bir prosesin iştirakçıları olsalar da vicdan azabı da çəkirlər. Axırıncı seçkilərdə, əziz həmvətənlər, mən seçki komissiyasının üzvlərinə, müşahidəçiləri nəzərdə tutub dedim bunu. 100 minə qədər adam bu prosesin iştirakçısıdır, bu saxtakarlığın iştirakçısıdır. Necə baş verir saxtakarlıq? Artıq axırıncı seçkilərdə bir çoxunda heç məntəqələrdə saymırlar bülletinləri. Götürüb gedirlər dairələrə. Heç o bülletin ora neçəsi daxil olub o qutuya, neçəsi çıxıb onun dəxli yoxdur. Dairələrdə istədikləri şəkildə protokol yazırlar, sadəcə protokol yazırlar. Təsəvvür edirsiniz siz bunu. Amma Rusiyada
Vurguladım ki, birbaşa seçki məntəqəsində elə böyük deyil. Var orada pozuntu, şikayətlər də var, videolar da var. Amma elə kütləvi hal almayıb. Və bu dəfəki seçkilərdir ümumiyyətlə. Seçkinin böyük əksəriyyəti kompüterləşmiş, avtomatlaşdırılmış sistemlə keçəcək. Seçki qutusu həm də deməli kompüterləşdirilib, orada deməli skan olunur həmin o bülletin, anındaca onu kompüter sayır, iştirak edən adam bilir ki, o neçənci adamdır, artıq topa bülletin salmaq imkanı da yoxdur ora və həmin o mərkəzləşdirilmiş qaydada avtomat sayır səsi. Əlbəttə, istənilən avtomata, kompüterdə müdaxilə imkanı var, ona görə də onların qaydalarına görə hansı seçki məntəqəsində şikayət olunsa, həmin o avtomatlaşdırılmış seçkini əllə də saymaq mexanizmi var. Yəni, Rusiyada ona görə bu saat namizədləri buraxmırlar ki, onlar hesablamanı ona aparmayıblar, ümidləri ona deyil ki, seçki qutularına müdaxilə edəcəklər. Onlar seçki qutularında şəffaf aparmaq istəyirlər seçkiləri. Bilirsiniz, düzgün seçkinin hər yerdə bir yolu var, amma saxtakarlığın min yolu var. Hərə özü üçün bir saxtakarlıq modeli seçir. Rusiyada ona stavka olunub ki, uyğun olmayan namizədi buraxmırsan seçkiyə, qalan prosesi şəffaf keçirdirsən. Məsələn, axırıncı prezident seçkilərində ancaq Navalny seçkiyə buraxılmadı, amma yerdə qalan heç kimin səsi uğurlanmadı ki. Zyuganovun səsi mi lazımdır Putinə? Yoxsa Jirinovskinin səsi lazımdır? Yaxud orada liberal demokratların verdiyi 1-2% səsi olan namizədlər var ki, onlar ölkə boyu tanınmırlar və böyük səsləri yoxdur. Bir Navalny buraxmadılar seçkiyə, qalan amma seçki məntəqələrində həmin o nəhəng dələduzluğu eləmədilər, biraz pərdəli elədilər. İndi Moskvada da istəyirlər ki, müəyyən namizədləri buraxmamaqla səs verməni düzgün keçirsinlər. Navalny da bax ona görə o müfid dağıtmaqdan ötürü deyir. Həm də ona görə deyə bilir ki, başqaları var səs vermək üçün. Orada hələ də müxalifətin səs verə biləcəyi adamlar var, kompromis variantlar var və ona görə indi Navalny onu hədəf götürüb ki, oranın yəni vəzifəsi başqadır, bizim vəzifəmiz başqadır. Navalny istəyir ki, onları məcbur eləsin ki, ya birbaşa həmin səs vermə günü də saxtalaşdırın, tam görsün bunu, ya da itirin monopoliyanı hakimiyyət üzərində. Bax, indi Navalny öz şəraitinə görə düzgün bir mövqe seçib. Amma bundan sui-istifadə edib və məlumatsız auditoriyanı manipulyasiya eləmək, Moskvada seçkidə cəmaat iştirak edir, biz də gedəyin iştirak edəyin, gedin onda Bakının seçkisində iştirak edin də. Niyə bələdiyyə seçkilərinə heç kim qatılmaq istəmir? Bu seçki doğrudan da belə istənilən formal xarakter daşısa da mütləq qatılmaq lazımdırsa, buyurun bələdiyyə seçkilərinə qatılın. Bilirsiniz seçki necə keçirilir. Ona görə də müxtəlif bəhanələrlə zorən bizi aparıb həmin o prosesin içinə qatmaq istəyirlər. Bir də ki, əziz həmvətənlər, kim istəyir tutaq ki, qatılsın da bu saxta seçkiyə? Niyə bu saxta seçkiyə getməyə can atanlar əl çəkmirlər ki, siz də gedin bizi ilə bir yerdə? Hə? Yaxşı bir şeydirsə, əgər doğrudan da bir seçki varsa və tutaq ki, A partiyası bu seçkidə gedib həqiqətən xal qazanmaq istəyirsə, müxalifətdə olan başqa bir B partiyası nəzəri cəhətdən onu rəqib edir və B partiyası iştirak eləməsə, əgər həqiqətən seçkidən söhbət gedirsə, eşidirsiniz mənə əziz həmvətənlər, həqiqi seçkidən söhbət gedirsə və o müxalifət adı ilə seçkiyə can atan qüvvədə həqiqətən sizin səsiniz uğrunda mübarizə aparırsa, o fikirləşər ki, başqa rəqiblərin qatılmadığı seçkidə bütün səslər mənim olacaq ki, niyə əl çəkmirlər ki, yox siz də gedəyin bizi ilə bir yerdə? Bilirlər ki, getdikləri yer yaxşı yer deyil. Yaxşı yer olmadığına görə, millətin də münasibətini bilirlər həmin bu imitasiyada iştirak edənlərə. Ona görə də istəyirlər ki, bütövlükdə müxalifətin bütün qüvvələrini özlərinə qoşsunlar, alınan deyil. Biz millətimizlə səmimi olacaq. Gücümüz çatan qədər xilas üçün çalışacaq. Harada gücümüz çatmır, vicdanla mübarizəmizi davam elətdirəcək. Bilirsiniz, mən bir dəfə bunu demişəm mən. Hesab eləmirəm ki, siyasi mübarizədə yalnız və yalnız mütləq mandat, prezident səlahiyyəti, hökumət, parlament təmsilçiliyindən ibarətdir siyasi qələbə. Və hesab eləmirəm ki, yalnız bu hakimiyyət təşkilində ifadə olunmalıdır. Siyasətdə xalqın sözünü və mübarizəsini vicdanla aparmaq, xalqın aldadılmasında, əlindən haqlarının alınmamasında iştirak eləməməyin özü də bir işdir. Kim bundan artığını eləməyə bacarırsa, buyursun eləsin. Və yerə gəlmişkən bunu da vurgulayım. Növbəti səhv bir tezis ondan ibarətdir ki, güya indiki şəraitdə də Azərbaycanda demokratiyanı hansısa kimlərsə eləyə bilərmiş. Kimin yolunu bağlamışıq?
kim bu demokratiyanın bu şərtlər altında önünü aça bilərmiş də biz onun yolunu bağlamışıq. Əksinə, bizim yaratdığımız şərait hər kəs üçün imkanlar yaradır ki, o da sözünü desin. Çünki birinci öndə olub zərbəni qəbul edən, həbsləri qəbul edən, ən ağır represiyaları qəbul edən qüvvə var və onun kölgəsində, onun himayəsində, deyilsə də deyilməsə də, nə qədər yeni təşkilat yaradırsan, yarad və işini gör. Bizim qədər başqaları represiyaya məruz qalmır ki, bizi bacarmadığımızı siz bacarın. Nə vaxta qədər axı bizə öyrətmək fikrinə düşəcəksiniz ki, onu eləmə, belə elə. Belə, bu işi yaxşı bilirsən, qardaşım, ged elə də. Ged elə, qalib ol. Mən də durum əl çalım, bir meşk olsun. Ona görə də əziz həmvətənlər, bu məsələlərdə çox açıq şəkildə ictimai fikrin manipulyasiyasına cəhdlər var. Mən xalqımızın ədalətinə də ayıqgöz olmağına da inanıram. Bir onu bilirəm ki, həddindən artıq yorulmuşuq bu rejimdən və ona görə də bir an öncə istəyirik xilası. Həqiqətən hamımız yorulmuşuq bu 26 il söhbətindən. Amma mən sizin vicdanınıza müraciət edirəm. Düşünün bizim və ətrafımızın bu illərdə çəkdiklərimizi. Əgər siz yorulmuşsunuzsa, indi görün biz hansı həddəyik və biz hansı əziyyətləri çəkmişik bu prosesdə. Sadəcə olaraq iradəmizin hesabına, Azərbaycana olan sevgimizin hesabına və ədalət mübarizəsi apardığımıza inandığımızdan, vicdan rahatlığımızdan o gücü alırıq və nə qədər çətin olsa da yoruldum demədən, bu iş bitdi demədən davam edirik. Amma burada bizim bu apardığımız bu qədər səmimi, fədakar mübarizəyə kölgə salmaq istəyənlərin də cavabını gərək özünüz verəsiniz.